Meyxanaya gələndə mən alqışlanmam yer və yerdən. Ayıqlar üçün mən sərsəməm, sərxoşlar üçün peyğəmbərəm. Bu şeir yəqin ki, sizin yadınıza düşdü. Bu Azərbaycanın çox məşhur populyar filmlərindən biri olan İzzə İbrahimovun Mehman povestinin əsasında çəkilmiş Qanun naminə filmdə səslənir. Bu şeiri səsləndirən də orada mərhum bizim aktyorumuz Məmməd Sadıq Nuriyev, Yaşar Nuriyevin atası olur. Əlində piyalə, prokurorun evində, Mehman Atamoğlu'nun evində, qonaqlarla bir yerdə ziyafət təşkil edirlər. O piyalə əlində piyalə bu şeiri deyəndə onu oradan prokuror qovururlar, onun hamısını qovurur. Bunu danışmaq demək istədim. Sizə həmin fragmenti yadınıza salmaq istəyirəm. Meyxanaya gələndə mən alqışlanmam yer və yerdən. Ayıqlar üçün mən sərsəməm, sərxoşlar üçün peyğəmbərəm. Bu şeirin müəllifi Ömər Xəyyamdır. O Ömər Xəyyam ki, bax bu düsturun da müəllifidir. Düsturun müəllifidir. Bu da aşağıdakı da düsturdan çıxmış nəticədir. Orta məktəb dərsliyində tədris olunur. Riyaziyyat kursunda tədris olunur təbii. Onun adı Ömər Xəyyamın vaxtında Ömər Xəyyam içəridəsi adlanıb. Ondan üstündən 600 il keçmiş. Alimin bu haqqı tapdandı və İsaac Newton tərəfindən plakatizmə məruz qalındı. Yəni belə deyək ki, xalqın təbirinə desək, oğurlandı. Düz 600 il sonra, 12-ci əsr və 18-ci əsr aralarında zaman fərqi. Və bütün dünya bugün bu teoremi, bugün bu düsturu Newton binomu kimi tanıyır. Müsəlman dünyası, belə deyək də, türk dilli xalqlar müraciət elədilər, etirazlarını bildirdilər. Və belə cavab aldılar ki, biz onu təksib eləmirik. Bəli, elədir, həqiqətən də elədir. Bu arada deyir ki, biz onu demirik, sizin öz alimlərinizin, öz tarixçilərinizin, öz riyaziyyatçılarınızın yazdıqlarından göstərirlər ki, baxın, bunlar Ömər Xəyyamı sizinkilər tərcümə ediblər. Axı, bu Newtonun adıyla bağlamışsınız buna, 600 il bundan qabaq bunu Ömər Xəyyam tərtib edib bunu. Bunun adı Newton binomudur. Ömər Xəyyam içəridəsidir. Onlar da deyir ki, bəli, belədir, biz onu təksib eləmirik, amma iş orasındakı çap səhv olub. Burada lap yaxşıdır, çap səhv olub, səhvi düzəltmək lazımdır. Burada deyir ki, düzəldə bilməliydi, o düzələ bilinməz. Səbəb də odur ki, dünya ictimaiyyəti, elmi ictimaiyyət onu artıq Newton binomu kimi qəbul edib. Bax, bu da bizim dünyanın